2021-ci il yanvarın 27-sində İdris Məhərrəmov onunla eyni ünvanda yaşayan gəlinini Banu Məhərrəmovanı küt alətlə başından vurmaqla öldürüb və daha sonra onun meydan üzərində təhqir edici hərəkətlər etməsinə əsaslı şübhələr müəyyən edilmişdi. Hazırda Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə və meydan üzərində təhqir edici hərəkətlər etmək maddələri ilə İdris Məhərrəmovaya təqsirləndirilən şəxs qismində həbs qəti imkan tədbiri seçilib. Cinayət hüsrə üzrə istintaq yekunlaşdırılırlar baxılması üçün adiada üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib.